Tam bir şəhər böyüklüyündə təzə rayon salınır. Böyük evlər, geniş meydanlar, düz və uzun küçələrin əzəməti hələ indidən insanı heyrətə gətirir. Bu, təzə küçələrdən biridir. Gördüyünüz evin sakinləri elə bu gün yeni mənzillərinə köçmüşlər. Axşamdır, pəncərələrdən işıq süzülür. Gəlin bundan istifadə edib, onların bir neçəsi ilə tanış olaq. Konstruktor Rasimin bu saat mənzil zat yadına düşmür. O müsabiqə üçün hazırladığı layihədəki səhvini elə bu gün səhər tapıb düzəltmiş. Amma nədənsə, hesab yenə də düz gəlmir, vaxt isə keçir. Çünki dəniz buruğu üçün üzən bünövrə layihəsi üzərində Musa adlı bir mühəndislə çalışır. O layihəni Rasimdən də tez qurtara bilər. Yox, yox. Böyük bir qurğunun onun adını daşıması ümidi ilə gecələr yuxsuz qalan, bu qədər zəhmətə, əziyyətə dözən Rasim bunu heç fikrinə belə gətirmir. Qarabağdan gəlmiş gənc çilingər Fuad inatkarlıq sayəsində artıq boks ustası olmuşdur. Yeni mənzil, duş, məşq aləti, bunların hamısı onun ürəyindəndir. Adlı-sanlı bir beybət nefkisi Pyotr Sergeyiç Barışev öz ailəsi ilə təzə mənzilə köçmək münasibəti ilə şənlik edir. Barışevin ailəsi böyük olsa da, dörd geniş otaqda onların hərəsi üçün bir guşə tapılar. Tə ki, arada mehribanlıq olsun.